Dövrünün çox tanınmış şairi, saz və söz adamı, Ağdabanlı Qurbanın ailəsində dünyaya göz açan Şəmşir ilk ana südündən sonra sazdan və sözdən qidalandı. O sazdan ki, o ocaqda sazı Aşıq Ələsgər dilləndirmişdi. Şəmşir ömrünün formalaşmasında isə bunun çox böyük rolu olmuşdu. Doğrudan doğruya, Dədə Ələsgərdən sonra gələn sənət aləmində bu zirvəyə ilk Şəmşir ucalmışdı. Aşıq Şəmşirin bir cəhəti də əvəz olunmazdı. Onun yaratdığı hər bir sözün milli sərvət olmasından savayı, elin yaddaşında mürgü döyən çox-çox xəzinələri üzə çıxarıb və elin yaddaşına öz orijinallığı ilə ötürüb. Bu da onun böyüklüyündən xəbər verir. Özü dastanlar yaradan Şəmşir dastanlaşdı. Onun haqda dastanlar yaradıldı. O qədər əzəmətli, o qədər qüdrətlidir ki, könüllərdə taxt qurdu, özü bir dastan oldu. Dönüş çıxdıq. Vətən qaldı xaraba, ruhum bağışlamaz, ay dədə Şəmşir. Vaxt gələr, dönərik doğma torpağa, dünya belə qalmaz, ay dədə Şəmşir. Zamanın hökmü ilə dəyişib dadı, yaşayırıq, dünya həmən dünyadır. Əsrlər keçsə də sən tək ustadı, yenidən yaratmaz, ay dədə Şəmşir. İlhamını aldım obadan, eldən, öz dediyin kimi türfə gözəldən. Şeir çələngini toxudun güldən, əbədilik solmaz, ay dədə Şəmşir. Qiymətini zaman verib, mən kiməm? Qəm kədərə köklənmişəm, bir siməm. Adım xanlar, didərginəm, köçkünəm, bir də üzüm gülməz. Ay dədə Şəmşir, bir də üzüm gülməz. Aşıq Şəmşir, dəli dağdan keçəndə, çəkilikli daşlardan xəbər al məni. Ceyran bulağından qızlar içəndə, saz tutub, söz qoşub, yada salma. Qoşqarla yanaşı duran başın var, bizim el tanıyır uca dağ səni. Yanır yolumuzda sənət çırağın, bilirik şehirdə bir mayaq səni. Hay vurub, qıy vurub, səs sal dağlara, gözəllər oylağı göy yaylaqlara, mənim də dərdimi de oylaqlara. Sinəmdən oxladı bir maral mən. Əzəldən cəm olub başında kəmal, oğul kimi sevir səni el mahal, azad ölkəmizdə hər zaman ucal, görmək istəyirik bu sayaq səni. O ceyran baxışlı baxdı uzaqdan, canımı odlara yaxdın ahaqdan, yüz il də keçsə elə o vaxtdan, unutmaz bu oba, bu mahal mənim. Sən kamil ustadsan, göz sərrafısan, fəhmin, fərəsətin öz sərrafısan, qabil sənətkarsan, söz sərrafısan, dəryasan, arzular min bulaq səni. Gəlmişəm gəzməyə sizin dağları, baxım yaylaqlara doyunca barı, bu yerə şairin düşdü güzarı, gözəl qarşıladı, xoş iqbal mənim. Cümbəgün gül açır Vaqifin bağı, bir çox şairlərin vətən torpağı, Səmədin məskəni, şeirin ocağı, Kamala yetirib o qazaq səni. Bəxt məni bu yerə qonaq göndərdi, gedirəm. Yamandır ayrılıq dərdi, demə Səmət Vurğun, gəldi, gedərdi, unutmaz bu oba, bu mahal məni. Şəmşirlə görüşün qaldı yadigar, unutmaz nə qədər canında can var, səndən dərs almağa diyar ba diyar, gəzirəm əlimdə şam çıraq səni, gəzirəm əlimdə şam çıraq səni.